Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahimata. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in. Ve huve khayru nasihin ve mu'in. Ve sallallahu ala Muhammedin ve ala alihi tahirin. Ve la'natu ala a'daihim ecma'ina minel ana ila yevmiddine amma ba'd. قال الله الحكيم في كتابه الكريم بسم الله الرحمن الرحيم يا أيتها النفس المطمئنة ارجعي إلى ربك راضية مرضية فادخلي في عبادي وادخلي جنتي صدق الله العلي العظيم وبيرامز مبارك ومسخاترنا محمد وآل محمد صلوات زشر الله صلى الله Bütün dünyanın zəhra sevərlərinə, bütün dünyanın əhl-i beyt sevərlərinə, bütün dünyanın əhl-i beyt aşıqlərinə bu əziz gündə Allah cümlə günlərimizi, cümlə saatlarımızı bu əziz gün kimi qərar versin inşallah. Bayramımız mübarək olsun inşallah deyirik. Allah təbarəkə və təala Həzrəti Zəhra salamullahı əleyhanın ziyarət-i şəfaətini üzərimizdən əskik eləməsin. Bu arzu istəyər xatir, salavat zikr eləyək. Pərvərdigar aləm Qur'an-ı Kerimdə Əhl-i Beyt haqqında çox sözlər buyurubdu. 12 imamın haqqında söz buyurubdu. Həzrəti Zəhra haqqında söz buyurubdu. Pəncdəni Ali Əba, 5 müqəddəs kimsə haqqında söz buyurubdu. Amma məsələ burasındadır ki, nə Həzrəti Zəhra, nə Əhl-i Beyt, nə 12 imam və umumilikdə Həzrət Peyğəmbərin vəsiyyətinə, Həzrət Peyğəmbərin göstərişinə xəyanət eləyən, Həzrət Peyğəmbərin göstərişindən üz döndərənlər bu həqiqətləri etiraf eləmək istəmirlər. Bu həqiqətlər nədən ibarətdir? Şiələr, yəni Əhl-i Beyt sevərlər iddia edirlər ki, Həzrət Peyğəmbərdən sonra 12 məsum imam bila fəsl, yəni fasiləsiz olaraq Həzrət Peyğəmbərin məqamında qərar tutublar. Yəni Peyğəmbər və Peyğəmbərdən sonra onun məqamına yeganə və yeganə malik ola biləcək şəxs vardısa, o da məsum imamdır. Əli ibn Əbi Talib və onun paç evlatları. Amma şiədən başqa məzhəblər bu iddiada deyirlər. Sözümün canı olacaq inşallah. Şiələr iddia eləyirlər, Əhl-i Beyt sevərlər iddia eləyirlər ki, Həzrət Peyğəmbər başda olmaqlıqla onun qızı Zəhra salamullahı əleyhanla bir yerdə 12 imam, yəni 14 nəfər müqəddəs məsumdular, günahsızdılar, pakdılar və heç vaxt da günah eləməzdər və günah onlara yaxın düşə bilməz. Amma şiədən başqa məzhəblər gizlini gizlin, aşkarı aşkar kitablarında, fikirlərində, sözlərində qeyd eləyirlər ki, hətta Peyğəmbər də öz həyatı işlərində səhv eləyə bilər. Hələ biz məsumları deyirik, amma onlar iddia eləyirlər ki, hətta Peyğəmbər də öz şəxsi işlərində səhv eləyə bilər.
Şiələr, Əhl-i Beyt sevərlər iddia edirlər və bu həqiqətin uğrunda çarpışırlar ki, Allah Subhanahu və Teala aləmləri 5 müqəddəs şəxsiyyətin hürməti xatirinə xəlq eləyibdir. Ki, rivayətlərimizdə də bu 5 müqəddəs şəxsiyyətdə Əhl-i Kisa adlanırlar. Hədisi Kisa rivayətinə istinadən. Əhl-i Kisa, yəni müqəddəs əba altına toplaşanlar. Bunlar kimlərdir? Həzrəti Muhammeddir, Həzrəti Əlidir, Həzrəti Fatımətü Zəhra salamullahi əleyhə, İmam Həsən o, İmam Hüseyn əleyhimiz salamlar. Amma Şiə məktəbindən qıraq nə qədər məktəblər vardı, onları sevirik ifadəsini, onlar o qədər də müqəddəs deyil anlayışıyla etiraf edirlər. Və dünya yaranandan, İslam dininin bünövrəsi qoyulandan bu tərəfə qədər bu həqiqətin üstündə müsəlmanlar fikir mübadiləsi aparıblar, mübarizə aparıblar və çalışıblar ki, bu həqiqəti sübut eləsinlər. Hamı da iddia eləyir ki, Qurandan danışırıq. Yəni, Şiə də iddia eləyir, Şiə olmayanlar da iddia eləyir. Allahın vahabısı da deyir ki, mən Qurana istinad eləyirəm. Quran oxuyanları öldürür, Quran oxuyanın başını kəsir, Quran oxuyanı güllələyir, Quran oxuyanın evin başına uçurdur Allah düşmənlərinin göstərişi ilə. Amma deyir ki, Quranla istinad eləyirəm. İndi müraciət eləyək, biz Qur'an-ı Kerimə elə əhli təsənnün alimlərinin dili ilə, fikri ilə. Hal-hazırda bilirsiniz ki, əhli təsənnün aləmində Əl-Əhzər Universiteti, Misirdə Əl-Əhzər Universiteti necə Şiə aləmində müqəddəs Qum, müqəddəs Nəcəf mərkəz sayılır, əhli sünnə alimlərinin də aləmində müqəddəs mərkəz, elm mərkəzi Əl-Əhzər Universiteti adlanır. Əl-Əhzər Universitetinin xətibi Ən-Nəqdi Əl-Əhzər Universitetinin xətibi Ən-Nəqdi etiraf edir ki, mən Quranda çox əcaib hallarla rastlaşdım. Ona deyirlər, o əcaib hallar nədir? Quran başdan başa əcaibdir. Dedi, yox, sanki Quranın sirrlərindən biri mənə açılıbdır. Quran başdan başa əsrardır. Sirrlərin toplumudur. Sirrlərin cəmidir. Sanki Quranda sirrlərdən bir cüz'ü mənim üçün açılıbdır. Deyir, hansı sirridir? Deyir, bizim bir ilimizdə neçə gün vardır? 365 gün vardı. Ərəb dilində gün əl-yəvm, yəvm sözü deyilər. Yəvm gün deməkdir. Namazda ki, deyir, maliki yəvmiddin, qiyamət gününün, din gününün sahibi. Ərəb dilində gün sözü yəvm deməkdir. Və Qur'an-ı Kerimdə də əvvəlindən axırına qədər doğru, dəqiq, tədqiq aparanda gün sözü, yəvm sözü 365 dəfə təkrar gəlibdir. 365 dəfə. Ərəb dilində yəvm sözü, gün sözü 365 dəfə təkrar olunubdir. Salavat Muhammed Ali Muhammed. Və bizim ilimizdə 12 ay vardı. Bizim 12 ayımız bir ildən ibarətdir. Və Qur'an-ı Kerimdə baxırıq, Ərəb dilində ay şəhr deyilir. Məsələn, Şəhrullah, Allah ayı. Şəhru Ramazan, Ramazan ayı. Əşşəhru sözü tərcümədə ay deməkdir. Yəni, o ay ki, 29 və 30 gündən ibarətdir. Və Qur'an-ı Kerimdə
12 dəfə, 12 dəfə ay sözü gəlibdir. Qur'an-ı Kerimdə 12 dəfə, yəni bu rəqəmlərə diqqət edin ha. Qur'an-ı Kerimdə 12 dəfə ay sözü gəlibdir. Üçüncüsü, şiələr, əhl-i beyt sevərlər bu həqiqəti etiraf edib, dünyaya əyan edirlər ki, Peyğəmbərdən sonra bilafəsil həqiqi Peyğəmbərin vəsisi, varisi, xəlifələr deyil, 12 məsum imamdır. 12 imamdır. Nə qədər son xəlifədir, nə qədər son səhabədir, nə qədər son filan kəsdir, nə qədər son Abu Hüreyrədir, yalandır. Yəni, özün özü aldadırsan. Əgər demirsən, Qur'ana istinad edəyək. Qur'an-ı Kerimdə 12 dəfə imam sözünü Allah təbarəkə və təala işlədir. Nə 13 dəfə işlətməyibdi, nə 11 dəfə işlətməyibdi. 12 dəfə Allah təbarəkə və təala imam sözünü Qur'an-ı Kerimdə istifadə edibdi, nazil edibdi. Birincisi, Tövbə Suresi 12-ci aya. Diqqət edin, Tövbə Suresi 12-ci aya. İkincisi, Hud Suresi 17-ci aya. Üçüncüsü İsra suresi 70-ci aya. Dördüncüsü Enbiya suresi 72-ci aya. Qəsəs suresi 5-ci aya. Və nuridu ennamun alellezine stud'ifu fil ardi və nec'aluhumul a'immata və nec'aluhumul varisin. Və Qəsəs suresi 6-cı Qəsəs suresi 41-ci aya. 7-ci Hicr suresi 79-cu aya. 8. Səcdə suresi 24-cü aya. 9. Yasin suresi 12-ci aya. Əhsaynahu fi imamin mubin. Və Furqan suresi 74-cü aya. Əhqaf suresi 12-ci aya. Bu ayələrdə imam suresi işlənilibdir. Bu ayələrdə İmam Suresi zikr olunubdur. Bəli, şiələr, əhl-i beyt sevərlər həqiqətən iddia edib dünyaya car çəkirlər ki, 14 nəfər müqəddəs məsumdur. Bu 14 nəfər günah eləməzdər. Bu 14 nəfərə günah yaxınlaşmaz. Bu 14 nəfər pakdır. Bu 14 nəfər müqəddəsdir. Və Allah-u Teala onların haqqında buyurub ki, yutahhirakum tathira. Allah-u Teala sizi pak və pak edici qərar veribdir. Amma bunu şiədən başqa heç kəs qəbul eləmir. Hətta əhl-i təsənnüm deyirlər ki, Həzrət Peyğəmbər öz şəxsi həyatında, dünya ilə bağlı olan sözlərində, əməllərində, hərəkətlərində səhv nöqsan eləyə bilər. Din təbliğində səhv eləyə bilməz. Amma bu yalandır. 14 müqəddəs məsum həqiqətən pakdır. Düzü budur ki, pakdır. Səhv eləyə bilərlər, yalandır, iftiradır. Deyir, mən baxdım, gördüm Qur'an-ı Kerimdə Allah təbarəkə və təala məsum sözünü, ismət sözünü 14 dəfə zikr edibdir. Nə 15 dəfə, nə 13 dəfə. Allah təbarəkə və təala Qur'an-ı Kerimdə məsum sözünü, ismət sözünü 14 dəfə təkrar edibdir. 14 dəfə. Ki, ayələr ibarətdir. Nisa suresi 146 və Nisa suresi 175, Ali İmran suresi 101 və 103-cü ayələr, Maidə suresi 67, Yusuf suresi 32-ci ayə, Yunus suresi 27-ci ayə, Hud suresi 43-cü ayə, Hud suresinin 43-cü ayəsində 2 dəfə ismət sözü təkrar olunubdur. Əhzab suresi 17-ci ayə, Ğafir suresi ki, bir adı da Mümin suresidir. 33-cü ayədə Mümtəhinə suresi 10-cu ayədə və Həcc surəsi 78-ci ayədə Allah təbarəkə və təala ümumilikdə ismət və məsum sözlərini Qur'anda 14 dəfə təkrar eləyibdi. Kisa ki, hədisi Kisa məşhur hədisdir, rivayətdir. Əhl-i beyt sevərlər şiələrin
Hakiki iddialarında budur ki, Peygamberin müqəddəs əbası altında 5 nəfər müqəddəs kimsə toplandı. Hazreti Peygamber özü idi, xanım Zəhra da, Əli ibn Əbi Talib idi, İmam Həsən idi, İmam Hüseyn idi və Allah Teala ərşin mələklərinə buyurdu, İzzət-i Cəlalıma and olsun ki, aləmləri xəlq eləməzdim, məgər bu 5 kimsənin hürməti xatirinə. Dedilər, Cənab-ı Cəbrail dedi, Pərvərdigarı aləm, onlar mən onların altıncısından olum, mən də onlara daxil olum, əbanın altına daxil olum, onlarla bir yerdə əyləşim, dedi, ya Cəbrail, sən onların cərgəsinə qoşula bilərsən, amma onlardan olmazsan. Onların cərgəsinə əbanın altında əyləşə bilərsən, altıncı nəfər kimi əyləşə bilərsən, amma onlardan olmazsan. Və kisa sözü, ki, məşhur hədisi kisa rivayətini bütün möminlər tanıyır və tanımalıdırlar, Qur'an-ı Kerimdə cəmi cümlətanı 5 dəfə gəlibdir. Diqqət edirsən bu sirrə, bu həqiqətə. 5 dəfə gəlibdir. Bəqərə surəsi 233-cü ayədə və Bəqərə surəsi 259-cu ayədə, üçüncüsü Maidə surəsi 89-cu ayədə, dördüncüsü Müminin surəsi 14-cu ayədə və 5-ci Nisa surəsi 5-ci ayədə. Ki, Quran özü təsdiq eləyir ki, İmam 12-dir. Məsum 14-dir. 5 müqəddəs kimsəyə xatır ki, Allah Teala onları əhlil kisa adlandırıbdı. 5 dəfə də kisa sözünü Allah Teala Quranda elan eləyir. Və Hazreti Musa'ya buyurur, əsabı vur yerə, əsabı yerə vur ki, oradan 12 bulaq qaynasın. Allah Teala bunları elə-belə əbəs, bu rəqəmləri əbəs, nəuzibillah, Allah günahkar deyil, Allahın ehtiyacı yoxdur ki, əbəs elə-belə, əbəs yəni boş yerə, ədəbsiz yerə. Allahın Quranda nazil etdiyi hər bir hərfin öz rumuzatı vardır, öz mənası vardır, öz həqiqəti vardır. Və bütün bunların hamısını bir araya cəm eləyəndə, gəlin mübarək hədisi qudsinin üzərində ki, buyurur, ya Muhammed, lawla kema xələqdi əhvaq. Ya Muhammed, əgər sən olmasaydın, aləmləri xəlq eləməzdin. Və lawla aliyyun ma xələqdüka. Əgər Ali olmasaydı, səni xəlq eləməzdim. Və lawla fatimətun ma xələqdukuma. Əgər Fatimə olmasaydı, sizin heç birinizi xəlq eləməzdim. Yəni, məhz bu 14 müqəddəs məsum və 5 müqəddəs kimsə və 12 imam gələk Həzrəti Zəhra vücuda gələydi. Gələk Həzrəti Zəhra onların anası olaydı. Gələk Həzrəti Zəhra Əlinin xanımı olaydı. Gələk Həzrəti Zəhra Peyğəmbərin qızı olaydı. Gələk Həzrəti Zəhranın bətnindən Peyğəmbər Əleyhisselamın balaları dünyaya gələydi ki, Peyğəmbərin nəsli zürriyyəsi davam eləyirdi ki, aləmlərin vücuda gəlməyinə bir səbəb olardı. Allaha and verdirək öz izzəti cəlalına, Allah təbarəkə və teala bizim bu əziz bayramımızı bizim üçün mübarək eləsin. Əziz möminlər, qardaşlar ki, zəhmət çəkirlər bu bayramın təşkilatçılığında iştirak edirlər, zəhmət çəkirlər. Allah təala hər birinin vücudunu bir bəla eləsin və o vəhabilər, sələfilər, təşvilçilər məndən qabaq ki, çıxış eləyənlər gözəl nöqtələrə toxunuldu, təkrara yol vermək istəmirəm. Yəni, ağlı olan gedib Vəhhabı olmaz, ağlı olan gedib Nurçu olmaz, ağlı olan gedib Amerikanın nökəri olmaz, ağlı olan gedib George Bush'un Obamanın yanında oturub Qur'ana xatir dəstur almaz, Qur'an özü dəstur verəndir, Qur'an özü hökmələyəndir. Və ondan da axmağı odur ki, onun ardıca gedir. Ondan da ağılsızı odur ki, onun ardıca gedir. Necə ki, Həzrət Peyğəmbər əleyhissalam buyurub ki, Əl-mütəəbbidu bi qeyri ilmin kəhimarid dəhunə, elmsiz ibadət eləyən dəyirman uzun qulağın misalındadır. Yəni, elmdən məqsəd Peyğəmbər və Əhl-i Beytidir. Qur'anı Peyğəmbər və Əhl-i Beytinin gözü ilə öyrənənlər, Qur'anı Peyğəmbər və Əhl-i Beytinin dili ilə danışanlar, elmi Peyğəmbər və Əhl-i Beytidən öyrənənlərdir ki, Allahın xalis bəndələri, Allahın müxlis bəndələri və Allahın raziyyətən mərziyyə ibarəsinə şamil olanları ki, Allah təbarəkə və təala bizi o cür bəndələrinin
cərgəsindən ayrı salmasın. Pərvərdigarı aləm dünya və ahirətdə bizi Həzrəti Zəhra və balalarının nemətindən uzaq eləməsin inşallah. Bayramımızın mübarək olması xatirinə bu əziz gündə İmam-ı Zəman Əccəlallahu Teala əleyhin nazənin qəlbin şiələrdən razı və xoşnud olması xatirinə Muhammedi sələvat zikr edirəm.